Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarım. Bir millətin reallığı, gələcəyi onun təhsilindən daha çox asılıdır. Və Azərbaycan xalqı zaman-zaman dünyaya neçə-neçə insanlar bəxş edib, ziyalılar bəxş edib və bu beyinlərin, bu insanların beyninin məhsulundan milyonlarla insan bəhrələnib. Bugün təhsilimizdə vəziyyət necədir? Aparılan islahatlar hədəfə doğru gedirmi, çatırmı, çata biləcəkmi, nəticələr olacaqmı? Bizi maraqlandıran sualları təhsil üzrə ekspert, əməkdar müəllim Asif Cahangirova ünvanlayacağım. Asif müəllim, hoş gəlmisiniz. Çox sağ olun. Asif müəllim, ümumiləşdirilmiş də olsa bir şey soruşmaq istəyirəm ilkin olaraq sizdən. Azərbaycan təhsilinin bugünkü vəziyyəti sizi qane edirmi? Söhbətə başlamazdan əvvəl mən sizi təbrik etmək istəyirəm. Təşəkkür edirəm, çox sağ olun. Sizin birinci təhsil verilişinizdir və bu çox simvolik bir məna kəsb edir. Çünki Möhtərəm Heydər Əliyev demişkən, millətin gələcəyi onun təhsilindən asılıdır, təhsil səviyyəsindən asılıdır. Və mən çox şadam ki, siz təhsildən silsilə verilişlərinin aparılmasına başlayırsınız. Bəli. Əlbəttə o ki, qaldı Azərbaycanda təhsilin ümumi vəziyyəti, əlbəttə müəyyən irəliləyişlər var. Lakin əgər bunu qlobal buna bir baxış keçirsək və mənə elə gəlir ki, itirilmiş imkanlarımız əldə etmiş nailiyyətlərimizdən daha çoxdur. Əfsuslar olsun, reallıq budur. Ölkəmizdə təhsil ocaqlarına daxil olmaq istəyən gənclərimizin sayı çoxdur, amma xüsusi qaydalar var ki, bu təhsilin alınmasına bir maneələr yaradır. Sizcə bu nədən ibarətdir? Bilirsiniz, bunun səbəbləri çoxdur. Əlbəttə, ölkələr var. Məsələn, Rusiyada təxminən 80% orta məktəb məzunları ali məktəblərə qəbul olmaq, həm ödənişli, həm ödənişsiz qaydada qəbul olmaq imkanları var. Finlandiyada bu təxminən 70%-dir ki, orta məktəb məzunları ali məktəbə qəbul olunurlar. Amerikada da bu faiz yüksəkdir, çox yüksəkdir. Bilirsiniz, bunun səbəbləri çoxdur, amma əsas səbəb budur ki, bizdə bu vahid dövlət imtahanının, vahid yoxdur, əli məktəbə qəbul imtahanının yaradılması sözsüz ki, təkmilləşməlidir və bu dövlət imtahan mərkəzinin yaradılması ilə əlaqədar artıq müəyyən islahat tədbirlərinə başlayır. Bir neçə fənlər üzrə, məsələn, Azərbaycan dili, riyaziyyat və çox güman ki, xarici dil imtahanları, məktəbin buraxılış imtahanları ali məktəbə qəbul imtahanının balları kimi dəyərləndirəcək, qəbul olunacaqdır. Əgər qərb praktikasından danışsaq, bilirsiniz, siz çox düzgün işarənizi mən tam anlayıram. Əsas məsələ budur ki, xaricdə bu imtahanlar ali məktəbə qəbul imtahanı kimi dəyərləndirmir. Bəli, daha çox bəli. O məzunun ali məktəbə qəbul olunmaq istəyində olan gəncin hazırlıq səviyyəsini nümayiş etdirir. Bundan sonra bu ballarla həmin gənc istənilən ali məktəbə öz sənədlərini verə bilər və heç də, məsələn, hətta Harvard Universitetində, ən məşhur Harvard Universitetində belə elə hallar olur ki, aşağı bal toplamış belə gənc ali məktəbə, universitetə qəbul olunur. Onun hansısa bir sahədə böyük bir istedadı olduğuna görə, malik olduğuna görə bu istedad o ali məktəbə qəbul olunur. İdmançı, məsələn, basketbol sahəsində çox yaxşı idmançı olanlar da belə ali məktəbə qəbul olunurlar. Qəbul olunmaq ən vacib amil deyil. Yəni, qəbul olmaq o demək deyil ki, həmin universiteti bitirəcək və yaxud ki, yüksək səviyyəli mütəxəssis olacaq. Bəli. Yəni, qəbul olandan sonra şəxsin, gəncin bu keyfiyyətlərini üstündə durub, onu yetişdirib cəmiyyətə təqdim eləmək, əsas təhsil vermək əsas önəmlidir. Məsələn, xaricdəki tədqiqatlar göstərir ki, hətta birinci kursdan 30%-40% qəbul olunanlar, onlar özləri çəkilirlər təhsilini. Çünki ya səhv etdiyini, seçiminin səhv olduğunu anlayırlar, ya tədris olunan fənləri qavramadıqlarını anlayırlar və s. və s. və bu səbəblərdən də ali məktəbi tərk edirlər. Yəni, insanın özünü tapmağından bütün şərait yaradır. Bəli, mənim dostum Şahlar Əsgərovun gözəl bir fikri var ki, ali məktəbə qəbulun qapıları çox geniş açılmalıdır, amma buraxılışda o qapı kiçilməlidir. Əsas odur ki, biz
ali təhsil diplomunu layiqli şəxslərə verək. Mən indi bu yaxınlarda bir material üzərində işləyirəm və orada da çox böyük təəssüf hissi ilə qeyd edirəm ki, çox təəssüflər olsun ki, bizdə müəllimlərə yalnız imtahanları əla qiymətlərlə verən və ya məqbul qiymətlərlə verənə müəllimlik diplomu verilir. Amma onun pedaqoji fəaliyyətə nə qədər onda səriştələrin formalaşması artıq dəyərləndirilir. İkinci planda qalır. Bəli, bax, əsas bəla budur ki, biz müəyyən hazırlığa, səriştələrə malik olmayanlara diplom verilməməlidir. Və bu o demək deyil ki, onun qarşısında hədd qoyulur, sədd qoyulur və o alim bakalavr və ya magistr diplomunu almayacaq. Xeyr, onun imkanı var, ona şanslar yaradılmalıdır ki, hətta 10 dəfə, 10 il ərzində bu imtihanları versin, o diploma layiq olduğunu sübut eləyənə amma qədər. Amma pedaqoji peşəkarlıq mütləq üstündür. Yalnız pedaqoji fakültədən söhbət edirəm. Ümumiyyətlə, əgər buna toxunursa deyirəm. Bəli, yəni ki, imkan yaradılmalıdır ki, əlavə hazırlıq keçsin, yenidən o, deməli, ali məktəbi bitirmək üçün zəruri sınaqlardan uğurla keçsin. Asim əm, çox özür istəyirəm. Səhv eləmirəmsə, Azərbaycanda təhsilli insanların sayı 17%-dir. Amma bu rəqəm Ermənistanda 30%-dir. 30% civarındadır. Sizcə bu qaydalar mani olur mu? Bu qaydalar bilirsiniz, biz çox təəssüf hissi ilə həmişə qeyd edirik və bu hər il bu rəqəmlər verilir ki, iki alanların sayı, yəni 200 baldan aşağı toplayanların sayı bu qədərdir, o birisi bu qədərdir. Axı biz nəyi yoxluyuruq? Bu şagirdin, bu məktəb məzununun günahı deyil ki, oxuduğu kənd məktəbində riyaziyyat dərsini lazımi səviyyədə keçməyibdir. Və ya hansısa bir məktəbdə Azərbaycan dili müəllimi olmayıbdır və bu hansısa bu kurikulumun hansısa bir hissəsini, təhsil proqramının hansısa bir hissəsini bu normal mənimsəməyibdir. Mənim düşüncəm budur ki, və bu beynəlxalq təcrübədə də belədir. Əgər imkan olsa mən Finlandiya təcrübəsini danışaram sizə. Ən vacib odur ki, bunun potensialı, bu məzunun, bu abituriyentin potensial səviyyəsi nədir? Məsələn, Finlandiyada pedagoji fakültəyə qəbul olunarkən heç bir fənn imtihanı keçirilmir. Amma lakin o qədər sınaqlar keçirilir onunla. Onlar esse yazırlar ki, mən niyə müəllim olmaq istəyirəm? Hansı məni nə cəzb edir bu təhsil sistemində? Onlarla müxtəlif növ müsahibələr keçirilir. Yenə də bu peşə uyarlığını müəyyənləşdirmək üçün. Mən hətta sual verdim ki, bəs siz sonradan necə bu, heç soruşmursunuz, bilmirsiniz, bu riyaziyyatı hansı səviyyədə bilir, kimyanı hansı səviyyədə bilir, o bir fənləri hansı səviyyədə bilir. Deyirlər, bizə ən vacibi odur ki, bunda müəllimlik hissiyyatı olsun, bunda müəllimliyə vurğunluq olsun, bunlarda uşaqlara, o şagirdlərə məhəbbət olsun. Ən vacibi odur, o riyaziyyatın hansı həcmdə lazımdırsa, biz ona, əgər o riyaziyyat müəllim olmaq istəyirsə, onu açılayabiliyik. Asim əlim, bax tutaq ki, bizdə də bu qayda tətbiq olundu. Qaydalar genişləndirildi, açıq qapılar genişləndirildi və siz deyiniz qaydalar tətbiq olundu. Sonra həmin insanların diplom alıb işə düzəlməyi filan, o proseslərdə şəffaflıq necə qorunacaq bizdə? Sizcə əsas problem bu deyilmi? Birincisi, o da problem. Fikrimi izahləyə bildim də sizə. Bilirsiniz, bəli, mən tam anladım. Var təhsil bazarı anlayışı və var əmək bazarı anlayışı. Məsələn, elə yenə mən Finlandiyadan o misalımı gətirdiyim misalı bir az əlavə edim ki, Finlandiyada məktəb müəllimi olmaq üçün mütləq magistr dərəcəsi olmalıdır. Və magistr dərəcəsi hətta yenə də kifayət etmir ki, səni o dəqiqə müəllimliyə qəbul etsinlər. Elə iddiaçılar olur ki, 7-10 il bunlar hansısa bir məktəbə qəbul olunmaq üçün müəyyən imtihanlar verirlər həmin məktəbdə. Müəyyən sınaqlardan keçirlər. Məsələn, hər 10 məzundan biri və ya ikisi məktəbdə müəllim olmaq, həmin ildə müəllim olmaq şansı qazanır. Bizdə də bu əmək bazarı, mən əminəm ki, indi get-gedə, məsələn, əgər mən bunu müqayisə eləyəcəm, 10 il bundan əvvəlki əmək bazarı və indiki əmək bazarı fərq həddindən artıq çoxdur. Təbii ki. Artıq
əmək bazarında yüksək səriştəyə malik olanlara tələbat günbəgün artır. Çox böyük sürətlə artır. Və bu şəffaflıq anlayışına gec-tez biz bunu bu problem aradan götürüləcək. Çünki işə götürən üçün ən vacibi olacaqdır ki, bu ali diplomlu, ali təhsil haqqında diplomu olanın zəruri bu işə qəbul olunan sahə üzrə müəyyən səriştələri, müəyyən bilikləri, müəyyən bacarıqları olsun. Hansı işə götürən istər ki, zəif, kimisə zəifi götürsün və sonradan o, onun işinə maneçilik törətsin. Bax, sizin sözünüzün məntiqi davam olaraq bir sual verəcəm. 2014 səfərlərimizə 2017-ci illərdə müəllimlərin diaqnostik qiymətləndirilməsi prosesi keçirildi. Bəli. Çox qəribə bir mənzərə çıxdı ortaya Asif müəllim. 45% müəllim öz dərs dediyi ixtisasdan keçə bilmədi. Bəli. Məncə 45-dən də çoxdur o rəqəm. Əfsuslar olsun 40 sualın 4-ünə cavab versəydi keçirdi, 10% bariyeri keçirdi. Elə əfsuslar olsun ki, bax elələri gəlir bizim orta məktəblərdə dərslər. Mən o 2014-də o diaqnostik imtahanından əvvəl işə qəbul sınaq imtahanının birində də mən iştirak etdim. 35 fənn üzrə keçmişlər, deməli sınaqdan keçmişlərin müsahibəsində mən də iştirak etdim. 35 nəfərdən mən şəxsən yalnız 2 nəfəri şərti əsaslarla məktəbə müəllim qəbul edərdim. Çox əfsuslar olsun ki, səviyyə aşağıdır, çox aşağıdır. Və mən həmin o 2 nəfərə də dedim ki, heç olmasa bu 15 sentyabra qalan müddətdə bax bunu oxuyun, bu sahədə təkmilləşin. Çünki siz, sizin qarşınıza 100, 200, 300 hətta şagird çıxacaqdır. Axı, siz o şagirdlərdən də aşağı səviyyədəsiniz. Siz ona görə gərək hazırlıqlı olasınız. Bu müəllim olmaq, bilirsiniz, yalnız bilikli olmaq deyil. Müəllim olmaq çox, çox ağır bir peşədir. Və bu diaqnostik qiymətləndirmənin nəticəsi də acınacaqlı vəziyyətdir, amma reallıq budur. İndi mən durub sözsüz ki, indi tamaşaçılar sual verəcəkdilər ki, bax o 45%-i götürüb əgər işdən azad etsələr, bəs bu məktəbdə kim qalacaqdır? Məktəbdə dərsi kim deyəcək? Bu uşaqlara müəllim lazımdır. Bax ona görə mən 20 ildən də çoxdur deyirəm ki, müəllim hazırlığı sistemi bizdə əsaslı şəkildə dəyişilməlidir. Biz müasir müəllim hazırlamalıyıq. Biz əsl müəllim hazırlamayıq. Biz fizikanı, riyaziyyatı, nə bilim, kimyanı, biologiyanı, dil ədəbiyyatı yaxşı bilən, mükəmməl bilən yox. O bilikləri mükəmməl formada çatdıra bilən, çatdırmağa bacaran, onu o sahədə qabiliyyəti olan, o sahədə səriştəsi olanları hazırlamalıyıq. Bir misal da gətirim. Bir məktəbdə mən də iştirak etmişəm işə qəbul prosesində. Bizim fən üzrə müsabiqədən başqa 5 növ psixoloji qiymətləndirmə də aparırdıq. O cümlədən də biri pedaqoji uyarlıq dəyərləndirməsi idi. İndi təsəvvür edin ki, yeganə bir nəfər oldu ki, ingilis dili müsabiqəsində 100% bal topladı. Lakin biz onu qəbul eləmədik məktəbə. Çünki o yüksək biliyə malik idi, amma onun o psixoloji dəyərləndirməsi, peşə uyarlığı dəyərləndirməsi göstərdi ki, onda yüksək səviyyədə aqressivlik var. Onda təmkinlik aşağı səviyyədədir. Və biz ona dedik ki, biz səni qəbul eləmirik, ona görə yox ki, sənin biliyin azdır. Ona görə ki, uşaqlar xeyirdən çox səndən zərər götürəcəklər. Yaxşı, onu bu keyfiyyətinə görə qəbul eləməzdi. Amma o təmkinlik səviyyəsi yüksək olan, amma bilik səviyyəsi, həddən artıq aşağı olan müəllimlərimizi niyə işlə saxlayır? O balans, sözsüz ki, balans gözlənilməlidir. İndi mən sizə deyim ki, biz 80% biliyi, 80 bal, 85 baldan yüksək əldə etmiş deməli müsahibə iştirakçılarını biz növbəti mərhələdə müsahibə dəyərləndirirdik. Sözsüz ki, onun o qiymətləri olmalıdır. Bilirsiniz, bax, hərdən söhbət gəlir ki, Azərbaycanda təhsil mütəxəssisləri azdır və s. Mən əminəm ki, Azərbaycanda təhsil mütəxəssisləri bu günləri hansısa bir təhsilin idarə olmasına işləməyə qadir olan gənclərimiz çoxdur.
Daha dəqiq desəm, onların potensialı yüksəkdir. Bəs onda onlardan təyinatı üzrə istifadə olunmaq səviyyəsi aşağıdır? Əfuslar olsun ki, müəyyən seçim prosesləri, seçim proseslərindən bunlar keçə bilmirlər. O da nəyə görə? Bu ruslarda gözəl bir sual var. Onu mən tərcümə edim. Hakim kimdir? Qiymət verən kimdir? Və o qiymət verən nə maraqlandırır? Bax, bu məsələlər var da. Ona görə də, məsələn, bu günləri ADA Universitetinin magistraturasında, təhsil departamentində çox yüksək bacarıqlara malik olan şəxslər, mən orada demək olar ki, müntəzəm olaraq onlarla məşğələlər keçirirəm və görürəm ki, bu gənclər və ümid edirəm ki, bu gənclər sözsüz ki, Azərbaycan təhsilinin gələcəyidirlər və onlar Azərbaycan təhsilinin inkişafında öz töhfələrini mütləq verə biləcəklər. Asim əlim, deməli, Cənubi Koreyada 18 yaşından yuxarı insanların demək olar ki, 100% təhsildir. Bəli. Və işlətdiyimiz məişətindən tutulmuş bütün səviyyələr işlətdiyimiz şeylərin çoxu onların beynini məhsuludur. Tamamilə doğru. Siz elə gəlmirmi ki, indi dövrümüzün, zəmanəmizin tələblərinə uyğun fakültələrə daha çox qəbullar olmalıdır? Bu aksiomadır, bu yəni, sözsüz ki, heylədir. Ümumiyyətlə, ali təhsil planları müəyyənləşdirilərkən, ölkənin sosial-iqtisadi inkişaf planları əsas götürülməlidir ki, 5 ildən sonra, 10 ildən sonra, hətta 15 ildən sonra bizə hansı sahədə mütəxəssislər lazımdır? Nanotexnologiya ilə bağlı bizdə məsələn, vəziyyət necədir sizdə? Texnologiya sahələr üzrə. Bilirsiniz, bazarın əfsuslar olsun ki, inşaat sahəsində bir də yüksək, daha böyük tələbat olmasa da yenə də IT texnologiyaları üzrə mütəxəssislərə bizdə ciddi ehtiyac vardır bu günləri. Və əfsuslar olsun ki, kimyanı, biologiyanı qutaran, lakin kompüter texnologiyalarını yüksək mənimsəmiş şəxslər bu dəqiqə bizim müxtəlif müəssisələrimizdə çalışırlar. O ki, qaldı mühəndis peşələrini bitirmişlərin işə düzəlmək problem, onlar çoxlu xeyli problemlərlə rastlaşırlar. İşə düzəlməklə bağlı biz danışacaq, amma Asim mən bir şey deyim sizə. Məhz söz gedən sahə ilə bağlı təhsilə kənarda daha çox üstünlük verilir. Nəticədə nə olur? Düşünən beyinlərimiz, ağıllı beyinlərimiz gedir və yaxud ilişib qalırlar orada və yaxud ki, geri qaydanlar təhsil aldıqları ölkələrin hansısa təsirinə düşüb qayıdırlar. Bu ciddi problemdir. Mən 2008-ci ildə mən bunu xüsusi demişəm ki, vaxt gələcəkdir ki, bizim bütün o istedadlı şəxslərimiz qərbdə olacaqdır və biz mütəxəssisləri başqa ölkələrdən gətirməli olacaq. Bunun qarşısı alınmalıdır. Dövlət başçımızda İlham Əliyev də dəfələrlə toxunur. Ağlı beyinlərin kənara getməsinin qarşısı alınmalıdır. Bəli. Mənim çox misallarım var bu sahədə. Bəlkə də bəziləri incəyərlər, əgər mən bunları səsləndirsəm, hər halda... Niyə ki, reallıqdır. Demək lazım ki, düzəlsin. Yüksək səviyyəli, qərbdə təhsil almış, yüksək səviyyəli mütəxəssislərə... Məsələn, mənim konkret bir fakt vardı ki... Buyurun. İldə 70 min dollar əmək haqqı təklif olunurdu mənim bir tanışımın oğluna... Qərbdə. O dedi ki, yox, mən qayıdıram vətənimə, Azərbaycana qayıdıram. Bu qədər, o cür gənclərimiz nə qədərdir? Və buna burada bir yerdə 1000 manat təklif edilədilər, o biri yerdə 1500, axırıncı yerdə 2500 təklif edilədilər və dedilər ki, sonradan maaşını artıracaq. 8 ay bu işlədi o maaşa və sonra da işini qoydu, getdi qərbə 70 min dollar dalınca. Əgər ona heç olmasa bir 10 min, 8 min manat, bəlkə də 5 min manat əmək haqqı təklif olunsaydı, bilirsiniz, biz əmək haqqını elə bil ki, onun artmamasından o qədər qorxuruq ki, birdən bu körləyər bu şəxsi və ya əgər müəllimin maaşını yüksək səviyyə qaldırsan, bu inflyasiyaya səbəb olacaq və s. və s. Biz anlamalıyıq ki, yüksək keyfiyyət çox bahalıdır. Bax, qərb onu qəbul edir. Harvard Universitetini bitirən məzundan nə onun kim olduğunu, mənşəyi nə olduğunu, onun hansısa bir
xarakterində hansı qüsurların olduğunu soruşmurlar. O dəqiqə ona deyirlər ki, 150 min dollar ildə sənə əmək haqqı veririk, gəl bizə qabıl. Çünki bilirlər ki, o sahənin mütəxəssisidir və qısa müddətdə o gəlir gətirəcək, əlavə gəlir gətirəcək o müəssisəyə. Demək ki, əmək bazarı burada çox ciddi rol oynayır da. Çox böyük rol. Şəxs bilməlidir ki, birinci kursa ki, dördüncü kursu bitirəndən sonra hansı sahə üzrə işləyəcək, harada işləyəcək. Yəni ona uyğunun, sahəna uyğun da yetişdirmək lazımdır. Mən sizə bir şey deyim. Ən böyük problemlərdən biri budur ki, yəni eşitmişik də təbii ki, oxumuşuq da, görmüşük müsahibələrdə. Yəni problem kimi görülür ki, daha çox qəbul imkanlarını genişləndirib, biz diplomlu işsizlərin sayını artıra bilərik. Bilirsiniz, birincisi budur ki, ali təhsil qarşısında iki məqsəd qoyulur. Bir məqsəd ölkənin sosial-iqtisadi ehtiyaclarına uyğun olaraq ixtisaslı kadrlarla, mütəxəssislərlə təmin etmək. İkincisi də ki, şəxsin özünün təhsilinin inkişafı üzrə onun ehtiyaclarını ödəmək. Yəni bu iki, mən sizə çox zəngin təhsil sistemi çox uğurla həyata keçirəm. Finlandiyadan misal gətirdim ki, magistraturanı qutarandan sonra hətta hər 10 nəfər məzundan yalnız biri məktəbdə işə qabul oluna bilir. Bu, o demək deyil ki, ona iş yoxdur, iş tapılmayacaqdır. İkincisi, siz çox yenə də vacib məsələdir. Bugün orta məktəbi bitirənlər gələcəkdə ən azı 5 dəfə, 3 dəfə öz ixtisaslarını dəyişməli olacaqlar. Biz, mən həmişə bu misalı gətirirəm ki, məsələn, bizdə bütün ömrün üçün təhsil alırsan. Amma xaricdə sən ömür boyu təhsil alırsan. Yəni, təhsil bir dəfə bir ixtisası seçdiyin və bu sahədə sən ömrün boyu gedəcəksən, bu, özünüz də görəcəksiniz, ölkəmizdə bu dəyişikliklər ona gətirəcək. Əgər 1000 nəfəri olan hansısa bir, 1000 nəfər işçisi olan hansısa bir müəssisə bu dəqiqə qərbdə, bircə nəfərin kompüteri ilə rahat idarə olunur. 999 nəfər ixtisar olunur. Onlar o dəqiqə başqa sahələr üzrə ixtisaslaşır və özlərinə iş tapır. Və ehtiyac həmişə bu qüvvələrə, işçi qüvvəsinə olacaqdır. Ömür boyu təhsil almaq, öyrənməyi öyrənmək. Bax, bu günləri qərbdə bu sahə çox yüksək inkişaf edir. Biz bunu dəfələrlə deyirik. Budur, bir 20 ildə elə deyirik, öyrənməyi öyrənmək. Biz şagirdlərə öyrənmə bacarıqlarını, öyrənmə səriştələrini aşılamalıyıq. Əfsuslar olsun ki, əksər hallarda bizdə bu şuardır. Çünki mən bu yaxınlarda bir universitetdə bir səriştə əsaslı təhsillə bağlı bir təqdimat verdim. Və mən deyim ki, belə çox məyus oldum. Çünki onların yanaşması ilə Azərbaycan üçün müasir peşəkar mütəxəssislər hazırlamaq mümkün olmayacaqdır. İndiki inkişaf prosesimizdə, yəni bilirsiniz, post-neft dövrünü yaşayırıq, neft sektorundan asılılıq azalır, digər sahələr inkişaf mərhələsindədir. Yəni bunun üçün xüsusi dövlət proqramları var, cənab prezidentin xüsusi nəzarətində olan proqramlar var və bu proqramların icrasında bizim düşünən beyinlərimizə, gənclərimizə çox böyük ehtiyacı var. Məhz təhsilin səviyyəsinin yüksək olması bizim gələcəyimizin inkişafının təminatçı olacaq da, düzdür mü? Doğrudur. Mən sizə, bu bir aksiomadır ki, bu bütün hamı bilir ki, 21-ci əsr iqtisadiyyat erası deyil. Hətta texnologiya erası deyil. 21-ci əsr biliş, təhsil erasıdır. Yalnız təhsil ölkələri inkişaf etdirə biləcəkdir. Ona görə mən həmişə də deyirəm bunu ki, biz ölkədə ən öndə gedən prioritet kimi təhsilimizi seçməliyik. Təxmini bilirsinizmə? Azərbaycanın nə qədər xarici vətəndaş təhsil alır? Səhv etmirəmsə 4000-ə yaxın. 4000-5000 civarında. Amma Singapur təxminən Bakı boydadır. Bəli, 5500-dür. Orada 80000-dir. Mən sizə əgər Harvard Universitetini gətirsəm, digər ölkələr bu günləri bu beynəlxalq təhsil bazarında təxminən 100 milyard dollarlıq
xidmət göstərilir. 80-100 milyard dollarlıq. Böyle efendim. Onun 33% ABŞ və Kanadanın hesabınadır. Mən bunu elə, siz çox maraqlı məsələyə toxunursunuz. Mən bu sayədə bu yaxınlarda bir balaca təhlil aparmışam ki, hətta 10 il bundan əvvəl bizdə bir 6000 əcnəbi bizdə təhsil alırdısa, indi onların sayı təxminən bir 4-5 min civarındadır desən. Bu təhsil bazarına da, indi bu görürsünüz təhsil bazarının əhəmiyyəti. O xaricilər üzünü tuturlar başqa ölkələrə. Mən indi o, bunun səbəbləri nədir? Bir neçə səbəbi var, onu açıqlamaq istəmirəm. Lakin indi o hazırladığım materialda o qeyd olunacaq ki, əsas səbəblər nədən, nəyə görə? Niyə təhsil ocaqlarımız məhz Bakıda cəmləşir? Yenə də mən düşündüyüm sualları... Hansısa regionlarda, rayonlarda təhsil ocaqları yaradılsa, ev kirayə verən insanların şəraitindən tutmuş, taksi sürücüləri, ondan sonra dükan bazarlarının inkişafı regionda əməlli başlı bir canlanma müşahidə edilmiş. Mən həmin o hazırladığım materialda həmin bu məsələyə də toxunuram və orada da... Biz deyəsən əvvəldən danışmışıq. Elə bil ki, biz şərtləşmişik ki, siz mənə hansı sualları verəcəksiniz. Çünki biz, mən bunu yenə də deyirəm, 2001-ci ildə mən qəti demişəm ki, ödənişli təhsil var, pedagoji təhsili götürək də, ödənişli pedagoji təhsil var, ödənişsiz pedagoji təhsil var. Bu ödənişsiz təhsilin, pedagoji təhsilin böyük əksəriyyəti Bakı şəhərindədir. Həcmi Bakıdadır. Halbuki Bakıda pedagoji kadrlara, əgər biz rayonlarla, regionlarla bunu ölçsək, tələbat həddindən artıq azdır. Təbii. Bax, həmin deyirsiniz, o ali təhsilli diplomu olan, lakin iş tapa bilməyən. Mən 2001-ci ildə təklif eləmişəm ki, Bakıda yalnız hansı ixtisaslara ehtiyac, real pedagoji sahədə ehtiyac varsa, o sahələrdə ödənişli-ödənişsiz balansı gözlənilsin. Amma ödənişsiz təhsili, ödənişsiz təhsil, pedagoji təhsil verilsin, məsələn, Gəncəyə, Lənkərana. Çünki oradakı gənclər Bakıya gəlməkdən daha çox maraqları olacaqdır o rayonlarda. Hətta belə bir təsəvvür var. Gəlib Bakıda da qayıda bilmirlər. Bakıya uyğunlaşıb qayıda bilmirlər. Hətta Bakının özündə ödənişsiz təhsil almaq istəyən gedəcəkdir Gəncəyə, gedəcək Lənkərana. Bu demografik mühit də dəyişəcəkdir. Orada ailə qurmaq məsələləri var və s. və s. Və imkan rayonlarda bu günləri biz kəndlə şəhərdə təhsil səviyyəsinin kəskin fərqli olduğunu bilirik. Bunun reseptləri çox asandır. Bunu sadəcə bu işi görmək lazımdır. Adicə bir şeydir də, niyə gərək Bakıda, məsələn, Slavyan Universitetimiz var. Rus dili müəllimləri hazırlanır, əksəriyyəti qalır Bakıda, heç bir yerə də getmir, iş də tapmır. Və ya lap xarici dillər üzrə, əgər mükəmməl Gəncədə, Lənkəranda, Sumqayıtın özündə bu hazırlıq keçsə ödənişsiz əsaslarla, o kənd uşaqları üst tutarlar bu universitetlərə də və öz yerlərində məskunlaşması da sosial baxımdan, sosial-iqtisadi baxımdan çox əhəmiyyətli bir iş olardı. Asim əlim, bir maraqlı məsələyə toxunmaq istəyirəm. Universitetlərimizdə, təhsil ocaqlarımızda əyani vəsait məsələsini. Nəzəri bilik verildi, təbii ki, başa düşdük. Amma əyani vəsaitlər var ki, bunların mövcudluğu o təhsilə birbaşa təhsili namildir. Gəlin, bu başqa bir böyük bir mövzudur. Bu imkanlar olmalıdır. Əgər biz nə isə istehsal etmiriksə, biz bunu əldə etməliyik. Nəzəri biliyə bu günləri istər ali təhsildə, istər orta təhsildə, adını onu qoyuruq, biz fundamental bilik yox. Biliklər səriştələrə çevrilməlidir. Biliklər bacarığa çevrilməlidir. İstər kənd təsarrufatı, istər bizim zavodlar, fabriklərə biliyi olan, amma bacarığı olmayan lazım deyil. Bilik maddi məhsul gətirmir. Bilik sənin savadlılığındır. Amma sən bacarmalısan, sən bacarıqlı olmalısan, sənin səriştələrin olmalıdır. Və bu səriştələrdə, laboratoriyalarda, praktik fəaliyyətdə, praktik məşqələlərdə ol və bunun üçün də mühəndis, mən Singapur dediniz, mən Singapurda olmuşam, Singapurun təhsil sistemi ilə çox yaxşı, yaxından tanış olmuşam. Orada adi bizim
peşə, ilk peşə təhsili deyən bir müəssisədə olmuşam. Zavodlardır, fabrikalardır. Bunların hamısını orada təhsil cəlb ediblər onu. Hamısı orada bunu əldə edirlər, bunu öyrənirlər. İstehsalata da gedəndə çox asan adaptasiya olunurlar. Əlbəttə ki, nəzəriyyə ilə biz nəzəriyyəni unutmalıyıq. Demirəm ki, nəzəriyyə tamamilə... Bir qarı kənara qoyulmalıdır, yox, amma təbii ki, yox. Nəzəriyyə ilə... Nəzəriyyə bir baz olmalıdır əslində. Səriştələr çox üzvi şəkildə, deməli, əlaqələndirilməlidir. Və mən elə o fikri də deyim. Bizim bugünləri ali məktəblərin təhsil proqramları dəyişilməlidir. Ali təhsil proqramları səriştələr sistemi vasitəsilə ifadə olunmalıdır. Nəzəri, tələbə bunu bilməlidir, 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 yox. Yox, tələbə bilməlidir, əslində, amma onun peşəkarı... Yox, o, yəni o səviyyədə bacarmalı bu biliklər yığcam göstərilməlidir ki, real nəyi bilməlidir? Məsələn, məktəb, orta məktəbdə heç vaxt tətbiq olunmayan riyazət sahələrində nə isə onun biliyi, onun məlumatlılığı vacibdir. Amma tədris prosesində hansı biliklər zəruridirsə, ilk növbədə onu bilməlidir və onu şagirdə çatdırmağı bacarmalıdır. Asim əlim, məsələnin bir tərəfi də var, daha doğrusu çox önəmli bir tərəfi var. Bu təhsil ocaqlarına bilik vermək ocağı kimi yox, həm də bir menecment tərəfindən baxmaq lazımdır. Tutaq ki, dövlət tərəfindən, büdcəsindən maliyyələşir. Əslində, tutaq ki, hansısa bir təhsil olur. Bakı Dövlət Universitetində 24 min tələbə oxuyurdu. Və 24 min tələbənin yəqin ki, 70%-nin qalmağa yerə ehtiyacı var. Düzdür mü? Orada burada kirayədə qalırlar. Olmaz mı ki, daha çox yataqxanalar inşa olunsun, o yataqxanalar yüksək şərait yaradılsın, o yüksək şərait yataqxanalar cüzi də olsa hansısa bir məbləğin fonunda verilsin və heç olmasa təhsil ocağının da büdcəsinə pul gəlsin, pul gəlsin, maddiyyat gəlsin. Bunun hamısı... Və bu da siz dediniz, biz dediyimiz o ki, əyanın vəsaitlərinin alınmasıdır, icrasıdır, onlara yönətmək olar da bunlar, düzdür mü? Mən bir də deyirəm, Eldəniz mənim, bu böyük başqa bir söhbətin mövzusudur, lakin kampusların yaradılması ümumiyyətlə Təhsil Nazirliyinin strategiyasında da var. 2013-cü ildə qəbul olmuş dövlət strategiyasında da var ki, ali təhsil müəssisələri kampuslar formatında fəaliyyət göstərsin. Məsələn, Moskva Dövlət Universitetinin filialı hazırda böyük həm yataqxanaları var, böyük infrastruktura malikdir. Əlbəttə ki, bu məsələlər adi məsələlərdir. Bilirsiniz, biz bunu çox əfsuslar olsun ki, biz bunu bir yenilik kimi qəbul edirik. Texnologiya, dünyada başqa texnologiyalar tətbiq olunur. Biz köhnə texnologiyalarla və deyirik ki, hələ ki, bu olmalıdır. Bu şəksiz olmalıdır. Buna bu sual ola bilməz. Biz müasir texnologiyalara yiyələnməliyik. Biz dünənin texnologiyalarını, dünənin pedagoji yanaşmalarını tətbiq etməklə biz ölkəmizi geriyə atırıq. Və biz məhz buna nail ola bilsək, ölkəmizin doğrudan sözün həqiqi mənasında böyük potensiala malik, ölkəmizin inkişafına xidmət etmiş olacaq, təkam vermiş olacaq. Mən sizə təşəkkür edirəm, Masibəli, dəyərli fikirləriniz üçün. Sizinlə həm söhbət olmaq doğrudan da xoş oldu. Çox sağ olun, çox minnətdarım. Sağ olun. Bir daha xatırladım ki, bizimlə studiyada qonağımız Asif Cahangirov idi. O, bizə Azərbaycandakı mövcud təhsilin vəziyyəti ilə bağlı bəzi fikirlərini bölüşdü. Biz hələ görüşəcəyik. Sağlıq olsun.